Zaqatalada çobanı ilan sancıb. Hadisə rayonun Suvagil kəndində baş verib. Kənd sakini 46 yaşlı Nəcəf Balayev malqara otardığı yerdə əninə gödəkçə giyən zaman gödəkçənin qolunda gizlənən gürzə ilanı onun sol əlindən sancıb. Nəcəf Balayev yaxınları tərəfindən Zaqatala rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxananın cərrahiyyə şöbəsinə yerləşdirilən Nəcəf Balayevə lazımi tibbi yardım göstərilib. İlan zəhər əleyhinə zərdabda vurulub. Onun vəziyyətinin orta ağır olduğu bildirilir. Pencereyi kaldıranda ilan sancdı beni. Sağ olsun dostlarım. Onlar tez zeng vurdular. Birinci kendi sonra da hastahaneye. Hemen vakti de kömeliye bir saat çekmedi. Hastahane çatırdılar beni. İlan zehirine karşı zerdap olundu ve müvafiq müalicə aparıldı. Hal-hazırda hastanın vəziyyəti stabildir, yaşlaşmaya doğru gedir.